Tariximize Milli Qurtuluş Günü kimi daxil olmuş 15 iyun sadəcə təqvim bayramı deyil. Böyük ictimai, siyasi və tarixi əhəmiyyətə malik bir gündür. Ümumili lider Heydər Əliyevin 1993-cü il iyunun 15-də yenidən hakimiyyətə qayıtması xalqımızın çox əsrlik tarixinə tale yüklü mühtəşəm siyasi hadisə kimi daxil olub. Bu əlamətdar tarix bölgələrimizdə təntənəli şəkildə qeyd edilir. Samux rayon rəhbərliyi, idarə və təşkilatların kollektivləri, veteranlar və gənclər əvvəlcə ümumili lider Heydər Əliyevin abidəsini ziyarət ediblər. Heydər Əliyev mərkəzində davam etdirilən tədbir Ulu Öndərin həyat və fəaliyyətinə dair filmin nümayişi ilə başlayıb. Çıxış eləyənlər Milli Qurtuluş gününün Azərbaycanın müstəqillik tarixinin ən şərəfli səhifələrindən biri olduğunu, ölkəmizin dünya birliyinə inteqrasiyası, beynəlxalq aləmdə layiqli yer tutması ilə nəticələndiyini vurğulayıblar. Ulu Öndər Heydər Əliyevin səyləri nəticəsində Azərbaycan müstəqilliyini və dövlətçiliyini qoruyub saxlayıb. Prezident İlham Əliyev bu strategiyanı uğurla inkişaf etdirir. Azərbaycan daha da möhkəmlənir və qüdrətlənir. Çıxışlarda ölkə prezidentinin rəhbərliyi altında Samux rayonunda həyata keçirilən sosial layihələr yüksək qiymətləndirilib. Şəmkirdə də 15 iyun Milli Qurtuluş Günü münasibəti ilə təşkil olunan tədbir ümumili lider Heydər Əliyevin büstünü ziyarətlə başlayıb. Daha sonra tədbir iştirakçıları Heydər Əliyev mərkəzində təşkil olunan kitab sərgisi ilə tanış olublar. Çıxışlarda əminliklə qeyd olunub ki, 1993-cü ildə yenicə müstəqilliyini qazanan Respublikamız dağılmaq, parçalanmaq təhlükəsi ilə üz-üzə durduğu bir vaxtda Ulu Öndər Heydər Əliyevin səyləri, bacarığı, təcrübəsi sayəsində Azərbaycan dövlətçiliyi ona qarşı yönələn qəsdlərdən uğurla çıxıb. Bununla da 15 iyun tariximizə Milli Qurtuluş Günü kimi daxil olub. 25 il əvvəl xalqın təkidli tələbi ilə yenidən Azərbaycanda siyasi hakimiyyətə qayıdan Ulu Öndər böyük xilaskarlıq missiyasını öz üzərinə götürməklə xalqımızın, dövlətçiliyimizin sonrakı taleyində həll edici mərhələnin təməlini qoyub. Müdrik rəhbər uzaq görən siyasəti ilə ölkənin gələcək inkişaf strategiyasını müəyyənləşdirib və onun həyata keçirilməsi üçün mühüm addımlar atıb. Bugün ümummilli liderin siyasi kursunun layiqli davamçısı Prezident İlham Əliyevin də bu siyasəti uğurla davam etdirdiyi, Respublikamızın digər bölgələri kimi Şəmkirdə də sosial-iqtisadi uğurlara nail olunduğu diqqətə çatdırılıb. Milli Qurtuluş Günü Goranboyda da təntənə ilə qeyd olunub. Ulu Öndər Heydər Əliyevin adını daşıyan parkda baş tutan tədbirdə qurtuluş tariximizin şanlı səhifələrinə nəzər salınıb. Qeyd olunub ki, ümumili lider Heydər Əliyevin 1993-cü ildə hakimiyyətə yenidən qayıtması ölkəni dərin siyasi və iqtisadi böhrandan çıxarıb Azərbaycanın dünya səviyyəli iqtisadi layihələrdə iştirakını təmin edib. Tədbir konsert proqramı ilə davam edib, yerli incəsənət ustalarının ifaları dinlənilib. Vəfa Şairova, Natiq Hüseyn, Xaliq Qurbanlı, Samux, Şəmkir, Goranboy.